Saçım görürsünüz de yanıb. Saçım yoxdur burada. İnşallah saçımı qayna verəcəm. Əlaçsız qalmış. Pis oluram ki, niyə belə oldu? Saçım, qaşım yoxdur. Hazırda effekt vermişəm deyə qaş görünür. Saçımı kəsdilər, hələ keçəl edəcəkdilər. Qoymadım ki, qalsın. İndi saçlarıma qaynaq etdirəcəm. Ən pis ayaqlarım yanıb. Bu sözləri Location klubda baş verən partlayışda yaralanan blogger Aysel Şükürova Instagramda canlı yayımda olarkən deyib. O bildirib ki, keçmiş həyat yoldaşı Oktay Əhmədov ona kömək edib. Oktayla danışırıq, dost kimiyik. Məni xəstəxanaya Oktay çatdırdı. O olmasaydı, indi torpağın altındayım. Hamı şokda idi. Bilmirdi yanıq nədir. Qaz bədənimi işləyib. O qədər xəstəxanaya getmişəm, heç yer götürmürdü. Yaxşı ki, 5 nömrəlidə olmadım. İndi ölmüşdüm. Yadıma düşdükcə havalanıram. Aysel bildirib ki, yenidən əməliyyat olunacaq. Bəlkə ayağıma dəri köçürtdülər. 6 ay nəsə etmək olmaz. İcazə yoxdur. Müalicə alacağım. Ayaqlarım 4-cü dərəcəli yanıqdır. Sadəcə zaman səbir lazımdır. Böyrəklərim, ağciyərim zədələnib. Bloger atası ilə bağlı suallara isə atam hər zaman yanımdadır. Ad günlə getmişdim. Bar deyil, pozunxana deyil. Hamının əyləneceği məkandır. Pis iş görməmişəm. Pulumu atam verir. İşləyə bilmirəm. Utanıram cavabını verib. Aysel əlavə edib ki, hazırda yeriməkdə çətinlik çəkir. Blogger psixoloji dəstək aldığını da söyləyib. Yaşadıqlarım adi deyil. 14 gündə hər şeydən uzaqda müalicə alıram. Bədənim yanıb. Hər şey unutmaq üçün dərmanlar atıram. Amma olmur. Gözümü yumanda partlayış. Hamı üstümdən keçir. Qışqırıqlar. Yerdə qalmağım, əzilməyim, yanmağım, boğulmağım. Bu bir faciədir. Bu ağrıları heç düşmənimə də arzulamıram. Hadisədir. Başımıza evdə də gələ bilərdi. Qismət də var imiş. Heç kim heç kimi qınamasın. Psixoloji müalicə alıram. Çox pisəm, amma bu da keçəcək. Əsas istəyirəm ağrılarım keçsin. Xatırladaq ki, Aysel Şükürova Bakı Lift İdarəsinin sabiq direktoru Qüdrət Şükürovun qızıdır.